Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Bakı Metropoliteni qısının bütün stansiyalarında sərnişinlərə qeyri bilet sistemi ilə gediş haqqını ödəmək imkanı yaradılıb. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə istinadən xəbər verir. Məlumata görə sərnişinlər qeyri ödəniş üsulunda mobil cihazlarına Əbakı Kart Əmobil tətbiqini yükləməklə istifadə edə bilərlər. Xatırladaq ki, bu sistem pilot layihə kimi ilk dəfə bu ilin sentyabr ayında Bənövşəyi, Xəttin, Xocasən və 8 noyabr stansiyalarında tətbiq edilib. Artıq bütün stansiyaların avtomat buraxılış nəzarət məntəqələrindəki 350-dən artıq qurğuda, turniketlər, texniki işlər tam yerinə yetirilərək proqram təminatını həyata keçirən cihazlar quraşdırılıb və sınaqlar uğurla başa çatdırılıb. Yeni ödəniş üsulunun üstünlükləri bunlardır. Kartsız olması BakiKart plastik kartını almağa sərf olunan vəsaitə qənaət etməyə imkan yaradır. Qeyri bileti yaratmaq üçün sadəcə mobil telefonun internetə çıxışının olması kifayətdir. Vaxta qənaət artıq BakiKart plastik kartının balansını artırmaq üçün yükləmə terminalından istifadə etməyə ehtiyac yoxdur. Sərnişin hesabının balansını rahatlıqla ƏBakiKart Əmobil tətbiqi üzərindən artıra və izləyə bilər.